Bu Bakı məktəblərində, özü də Karaköydən biz danışırıq. Bakı məktəblərində yoxlasınlar nə qədər müəllim son illərdə bu imtihan mərkəzində kəsilib mi? Yox, kəsilib yox. Demək, təhvil imtihan verib qəbul olunmuşa. Bu boyda Bakıda vakansiya verilmir. Bəli. Və yoxlansın ki, neçəsi onların müqavilə ilə işləyir Bakıda. Bu kateqoriyadan narazı olmaq məsələsi. Mənim nəvələrimdən biri də mən dünəndə müəllimlər günü idi, hamısını təbrik edirəm, bir daha yenidən təşəkkür edirəm. Bütün vicdanlıları təbrik edirəm. Və hamımız müəllimlərimiz əlbəttə ki, bizim başımızın tacıdır. Dünən gətirib aşağı sinifdə oxuyan mənim nəvələrimdən biri bir dərslə barədə məndən soruşur və deyir ki, mən bunu belə eləmişəm. Müəlliməsi deyir ki, səhvdir, belə aşağı, çox aşağı sinif səviyyəsidir. Adam məhtər qalır. Deməli, bu müəllimə öz işini bilmir, yəni fənnin bilmir. Belə görünür. Bəli. Və bir daha təkrar eləm. 15-20 mindir o müqavilə ilə işlədirlər. Bəli. İşə qəbul müqavilə ilə olur, elan eləmirlər. O və çox istiradlı bizim gənc və yaxud təcrübəli müəllimələrimiz var, müəllimlərimiz var ki, onlar imtihan verirlər orada, yüksək bal da toplayırlar. Amma Bakıda yaşayırlar və Bakıda onların işə qəbul olmur. Çünki Bakı məktəblərindən vakansiya verilmir. Bizim ali təhsil pillələrini demək, ali və təhsil pillərinə gedirəm. Mən indi bu tez-tez kitabxanaya gedənlərdən biriyəm. Orada təxminən bir 25-30 dəfə tanıdığımız alimlər var. Oturub ona buna şey yazırlar. Nədir bu? Dissertasiya. Bir şeyx kimi, konveyer kimi. Bax, bu belə bir biabırçılıq bir məsələsi var. Yəni, indi də o niyə görə qayıdırıq o məsələyə? İndi hamı fikirləşir ki, bax, bu son məhkəmə qərarlarından sonra nə məlum oldu? Topla, ye, dağıt, sonra özbə iş verəcəklər. Aformit elə uşaqların adına, ailənin adına. Ailə iddia qoyur ortaya onsuz ki, qaytarın. Onsuz da mənim deyib və soruşan da yoxdur, yaxşı. Mən bir sual verim buradan, bax, bunu belə cavab edir. Eldar Mahmudov babasından qalmadı. Necə olur ki? Babasının heç acından ölüb. Necə olur ki? Özür, niyə Eldar Mahmudovun babasından qala bilər, amma Maksim Musayevində dedi mənim qaynatamdan qalıb, ona qulaq asmamışdılar. İndi bilmirəm, qulaq asıblar, yazmıyorlar. Demək, yoxdur, o düzdürsə, bu da düz deyil. Eynən, da eyni iddiadır. Mənim dediyim nədən ibarətdir? Bu, Azərbaycanda uğurlu, pullu şirkətlərin şahsını tutur. Bəli. Biz baxmışıq, onu aparıblar bu müstəqil. 90%-i iri məmurların övladlarıdır. Bəli. Bu necə ola bilər? Uğurlu şirkətlər gəlir gətirən və mənfəəti şirkətlərin hamısı. Və bu bir məsələ də var. Onun dərdindən siyasətə filan da qoşa bilmirlər. Bu siyasi partilər haqqında 20 illik demək sens var ki, daimi yaşamalıdır. O hesabla yeri gəlmişkən mən bir baxdım, özlərinin də bəzilərində o təmasda olduğumuz müzakirədə dedim ki, axı sizin uşaqlarınızın 90%-i xaricdə oxuyur. Bunların heç biri belə çıxır ki, siyasətlə filanla məşğul ola bilməz siyasi partiyalar şəklində yəni. Məmur və s. ola bilər. Yəni, bu açıq aydındır da və bu onu sanksiyalaşdırmaqdır. Bax, bu son qərarlardır, o deməkdir ki, prezident yaradırlar ki, daha heç kim narahat olmasın, daha rahat yıxsınlar. Uzaq başı kimsə qəzaya uğrayıb, maşın haqqında iş çıxsa da, sonra da üçüncülü çıxacaq olar da, bu Çovdarov gül çıxmadı. Bəli, bəli. Dedim mən Akif Çovdarov. Və əsas məsələ deyir, devin canı şişədə olduğu kimi, Karlov Senerin canı o korrupsiya yolundan mənimsədiyi varidatdadır, sərvətdədir. Bu da ona qalacaqsa, da nə oldu ki?